Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsində Qəzza zolağında mümkün beynəlxalq missiyalarda Azərbaycanın iştirakı ilə bağlı yayılan məlumatlara da münasibət bildirdi. Azərbaycanın hüdudlarından kənarda döyüşlərdə iştirak etmək mənim tərəfimdən ümumiyyətlə nəzərdə tutulmur deyən dövlət başçısı bildirib ki, biz kiminsə naminə Azərbaycanlıların həyatını və sağlamlığını riskə atmaq niyyətində deyilik. И участие в боевых действиях за пределами Азербайджана мной вообще не рассматривается. Второй фактор, который мы доводили до наших американских партнеров, заключался в том, что мы страна, пострадавшая от агрессии, страна, понесшая большие жертвы. И в Первую Карабахскую войну, меньше, но тем не менее, и во Вторую Карабахскую войну. И каждый азербайджанский гражданин для нас ценен. И мы не имеем никаких намерений рисковать жизнью и здоровьем азербайджанцев ради кого-то. Когда мы были в беде, мы были предоставлены своей судьбе. И никто нас не защищал. И в том числе при всем уважении и сочувствии к Палестине, ведь Палестина тоже особо нас не защищала. Ölkə başçısı həmçinin bəyan edib ki, Ərəb ölkələrinin məsələlərini Ərəb dövlətləri özləri həll etməlidir. Milli Məclisin deputatı Elçin Mirzəbəyli dövlət başçısının sözlərini Today Press TV-yə şərh edib. O bildirib ki, Fələstin məsələsinə münasibət Azərbaycan tərəfindən dəqiq şəkildə ifadə olunur. Prezident nə Fələstin xalqına laqeyd yanaşır, nə də Azərbaycanın bu məsələdə tutduğu balanslı mövqeyini inkar edir. Azərbaycan Fələstin dövlətinin yaradılmasını bütün beynəlxalq platformalarda dəstəkləyib və bu gün də dəstəkləyir. Fələstin səfirliyinin Bakıda fəaliyyət göstərməsi və Azərbaycanın maliyyə yardımı faktı bu dəstəyin formal deyil, real və humanitar məzmundaşdığını göstərir. Lakin İlham Əliyev burada çox mühüm prinsipial xətt çəkir. Emosional və humanitar həmrəylik hərbi iştirak demək deyil. Beynəlxalq münasibətlərdə minnət və ya simvolik jestlər əsasında strateji qərarlar verilmir, deyə millət vəkili qeyd edib. O əlavə edib ki, prezidentin Ərəb ölkələrinin məsələlərini Ərəb dövlətlərinin özləri həll etməlidir fikri isə yaxın şərq siyasətinə yanaşmada nadir rast gəlinən rasional mövqedir. Bu yanaşma əslində qeyri-ərəb müsəlman ölkələrinin tez-tez düşdüyü strateji tələyə işarə edir.